950 min ədək vətəndaşın minimum aylıq əmək haqqı bir gündən sonra 40% ədək artırılacaq. Dövlət büdcəsindən 245 milyon manatın ayrıldığı artımdan kimlər yararlana biləcək? Bu barədə süjetdən biləcəyik. Ölkədə minimum əmək haqqının məbləğinin 250 manata çatdırılması dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə vahid tarif cədvəli ilə müəyyən ediləcək. Vahid tarif cədvəli təhsil, elm, sosial, mədəniyyət, kənd təsərrüfatı və digər sahələrdə çalışanları əhatə edir. 950 min nəfər dedikdə, bu heç o demək deyil ki, 950 min nəfərin hamısı 250 manatdan aşağı əmək haqqı alanlardır. Vahid tarif cədvəlinin iç pilləsi minimum əmək haqqı məbləği səviyyəsində olur. Və minimum əmək haqqı məbləğinin artırılması vahid tarif cədvəlinin 19 pilləsi ki var. Hər pillədə bu artım özünü göstərmiş olur. Minimum əmək haqqı məbləğinin 250 manata çatdırılması o demək ki, vahid tarif cədvəlinin ilk pilləsində olan əmək haqqı artıq 250 manata çatdırılacaq. Əsas hədəflərdən biri minimum əmək haqqının artırılmasıdır. Minimum əmək haqqı məbləği orta hesabla 40% artmaqla dövlət və özəl sektoru əhatə edərək 265 manatdan 367 manata çatmasına imkan verəcək. 2019-cu ili bu baxımdan kifayət qədər əhəmiyyətli il hesab eləmək olar. Çünki həm ilin əvvəlində, həm ilin ortasında müvafiq sosial paketlərlə bağlı sərəncamlar imzalandı və bunun nəticəsində təxminən minimum əmək haqqının illik artım tempini biz götürmüş olsaq 92% artırıldı. Yəni ikinci artımla sentyabrın birindən hansı ki qüvvəyə minəcəkdir. Ölkədə minimum orta aylıq əmək haqqı 250 manata çatdırılacaqdır. Hardasa deyək ki, rəsmi qurumların hesablamaları Ona görə özəl və dövlət sektorunda 980 min vətəndaşın gəlirinin artmasına təsir göstərəcəkdir. Qeyd edək ki, 2019-cu ilin fevralın 8-də minimum əmək haqqı 130 manatdan 180 manata çatdırılıb. Bu artım 600 minədə insanı əhatə edib. Yeni sərəncamla isə bu say təxminən 1 milyona qədər yüksələcək. Samirə Əliyeva, Gülnar İlqar qızı Sultan Məmmədov, ARB Xəbər.